ruhumuza alkış, efendimize alkış, ilmimize alkış. Maddi medeniyet numuneler burada, onlar candı. Hiç olmazsa onun tarihi minin alimlerimiz bu şehirde çok müxtelif kiram namelatları, tapıqlar. Bu halkımız yaşasın, bu vətənimiz var olsun. Neftin sayəsində Azərbaycan Qafqazın iqtisadi mərkəzinə çevrildi və bu gün də uğurlu neft strategiyamız nəticəsində həmən yenə də Qafqazın mərkəzi olaraq dünyanın nəzərini çəkməkdədir. Belə o neftimizin də kommunikasiyalar vasitəsindən dünya bazarına vaxtilə ki 100 il nəticə ərzindəki dünya bazarına sürəkli şəkildə daşınırdı, çıxarılırdı. Həmən o tarixi məkanlardan da bax biri bu rayon ərazisindəki o neft kəməri idarəsinin zavodunun nasos stansiyasının bir binası burada çox güclü nasoslar var idi. Və hələ 25 ilə 30 il bundan qabaq öz fəaliyyətini dayandı. Müxtəlif təyinatlara istifadə olundu. Hələ Sovet hökuməti dövründə Farfor Gəncə Çini Qablar Zavodunun bir filialı kimi fəaliyyət göstərdi. Digər məqsədlər üçün istifadə olundu. Ancaq bu bina da 100 il, 110 il bundan qabaq qurulmuş, o gotik üslubda inşa olunmuş bu bina da ayaqda qalmaqdadır. İndən sonra da adamlara xidmət eləyər inşallah. 1904-cü ildə həmən bax bu zavodun deyək də bu qazanların tüstü bacası, zavodun da tüstü bacası olmalı idi. Köhnə ağsaqqallar danışırdılar ki, Allah rəhmət eləsin Başağayevlinin, indiki Əyyublunun köhnə kişilərinə deyirdi ki, bunu tikən usta nə millətiymişsə it pişi əti yeyirdi deyir o. Bunu işi qutarandan sonra bir torba qızıl yəsi olub. Bir torba qızıldan vətəninə dönəndə Azərbaycandan yaxşı yola salıblar, gediblər. Bilmirəm onu Batum tərəfdə mi, yoxsa nə bilim o Tiflis tərəfdə mi, haradasa öldürüb o qızılını aparıblar. Bəlkə də indi o adamlar deyirdi ki, bəlkə elə itlərin, pişiklərin deyir, qarğışı deyirdi o kişiyi tutdu ki, o suyu tutdu ki, o sağ salamat evinə o bir torba qızılı apara bilmədi. İndi bax, gör, 110 ildir bu ayaqdadır və çox möhkəm. İndən sonra da bu əsrləri, qərinələri yola salasıdır. Yola salasıdır bir tarixi abidə kimi. Bu da o keçmiş əyyamlardan xəbər verir, keçmiş dövrlərdən xəbər verir. Bizim bu Zəyəm çayının kənarında yerləşdiyinə görə Zəyəm neft kəməri idarəsi deyək, məntəqəsi deyək deyək, Bakı-Batum neft kəmərinin ki, o dartıcı və vurucu stansiyası idi, xam nefti. Bu, onun yaşayış qəsəbəsi deyək deyək, qəsəbəsində bir qaynar həyat var idi. Bax, burada da bu Mərtaxda oynayan o belə iki ixtiyarımız, İki ixtiyar, qoca nənə, qoca baba, yəqin ki, ötən günləri, o şən günləri yadlarına salıb. Bax, bu da bir unikal bir kadrdır. Elə bir tarixi yaşantı olduğuna görə də bunu da möhtərəm tamaşaçılarımıza çatdırırıq. Buranın bir çal-çağırı, aşan-kaşan vaxtları olub bu həqiqi mənada. Bu yaşayış məntəqəsinin bir mədəniyyət mərkəzi olub burada. Burada çox həmi
mühendis texnik heyəti, Respublikanın ayrı-ayrı yerlerinden, Keçmiş SSR'nin ayrı-ayrı yerlerinden olubdu. Ve hemen demir yolumuzun lap kenarında, lap kenarında yerleşirdi. Ve burada da o elektrik qatarının dayanması için bir plaşatka da var idi. Hemen bu məxsusu bu qəsəbə için. Məxsusu sonra da bu kənd əhalisi də istifadə olunurdu, eləyirdi və söyləməyə görə həmən bax bu Bakı-Batum neft kəməri bax bu dəmir yolu boyunca, dəmir yolu boyunca dəmir yolunun mühafizə, dəmir yolunun yatağına az qala bitişik, həmən o Bakı-Batum neft kəməri burada yerləşirdi, burada buruyla o xam neftimiz dünya bazarına çıxarılırdı və bugün də neftimiz Azerlight adından dünyanın ən keyfiyyətli neftləri, nefti sırasındadır, ən bahalı nefti sırasındadır. Bu da elmi texniki tərəqqidə bəşəriyyətə xidmət eləyən bəşəriyyətə xidmətdə Azərbaycan neftimiz müstəsna əhəmiyyət kəsb eləyib və Azərbaycan neftinin dünyaya çıxarılmasında həmən bizim bax bu ərazimizdə yerləşən, Tovuz ərazisində yerləşən bu stansiyamız deyək də, nasos stansiyamız müstəsna əhəmiyyət kəsb edibdir. Zəhəm neft kəmərinin o xidməti evlərinin ümumi ayaq yolu deyək də, ümumi ayaq yolu. Bunu da tikəndə çox zövqlə inşa ediblər. Az qala bunun belə 8 yuvası var da, belə 8 hissədən ibarətdir, belə deyim, 8-9. Bu gün də fəaliyyətdədir bir hissəsi. Bunu elə də hər şeydə tikəndə bir zövqlə tikiblər. Mühəndis həllini elə eləyiblər ki, diqqət çəkən bir abidə olaraq, bir obyekt olaraq bu da qeydiyyata, dövlət qeydiyyatına alınıbdır. Azərbaycan öz malik olduğu geostrateji məkanla yanaşı neft kimi Allah Taala'nın o Azərbaycan xalqına bəxş elədiyi bu əvəzsiz neymətin müqabilində də bəzən o siyasi maraqlar dünyanın aparıcı dövlətlərinin zaman-zaman diqqətində olubdur və bir Azərbaycanın, bir Bakının timsalında Rusiya kimi, indiki Rusiya kimi vaxtilə Çar Rusiyası dünya bazarına inteqrasiya olunub, əmtəyə tədavülünə cəlb olunub. Vaxtilə bizim İranın ilk illərində də, bizə bəlli olan tarixlərdə də Azərbaycan odlar yurdu adlanır. Buradan dəvə karvanlarından, qatırlardan, ibtidai şəkildə o təbii gölməçələrdən yığılan o mazutdan, indiki dildən desək mazut, lap elə araba təkərlərinin o oxlarını araba yağı deyir də, ondan o dəvə tuluqlardan neft daşınıb və dünyanın ayrı-ayrı ölkələrinə gedib. Neftin sənayi üsulundan çıxarılması isə məhz Bakı neftçilərinin sayəsində dünyanın qabaqçıl texnologiyaları burada mənimsənilir və bu da tarixi faktdır ki, elə bunu qoyum ona gedim. Dənizdən suyun altından neftin çıxarılması da məhz Bakı ilə bağlıdır, neft daşlarından bağlıdır və Xəzər dənizində böyük bir şəhər salındı estakadalar üzərində. Nəysə, Bakı-Batum neft kəmərinin çəkilməsi xüsusilə əlamətlər bir hadisə oldu. Bundan sonra dediyimiz kimi Bakı nefti dəniz və dəmir yolu ilə Rusiya və dünya bazarlarına çıxarıldı. Bakının bir tərəfdən Şimali Qafqaz və Rusiya ilə, o bir tərəfdən Tiflis və Qara dəniz sahilləri ilə kommunikasiya yaratması onun dünya əmtəə tədavülünə cəlb olunmasını sürətləndirdi. Məhz Bakı nefti sayəsində Rusiya neft hasilatına görə dünyada birinci yerə çıxdı. 19-cu əsrin sonu 20-ci əsrin əvvəlləri dünyada yeni münasibətlərin bərqərar olduğu bir dövr kimi Azərbaycan xalqının həyatının bütün sahələrində də öz təsirini göstərmişdi. Bu dövrün ictimai prosesləri iri sənaye şəhərinə çevrilmiş Bakını bütün Qafqazın iqtisadi mərkəzi etmişdir.
bugün de Bakımız bir mayak kimi dünyanın gözünə cəlb edir və həqiqi mənada Qafqazın, Cənubi Qafqazın iqtisadi mərkəzidir. Butana qazanlar. Bu ağ rəngli olan sonradan sonraya quraşdırılıb. Bu dağdağan ağacının arxasındakı o nəhəng tutum burada bir neçədir. İndi biz uzaqdan uzağa onu bir hissəsini görürük. Həmən bu tarixi yadigar olduğuna görə bu Bakı Batum neft kəmərinin bir nasos stansiyası belə deyim də dediyimiz kimi dartan və ötürən nefti, xam nefti sorub gətirən və kəmər vasitəsilə ötürən bir belə deyim, bir qurğu olduğuna görə bunu qabartdıq. Azərbaycan xalqı dünya mədəniyyətində də öz dəsti xəttini verib və təbii ki, burada neftimiz də bu xalqın öz istedadı ilə yanaşı, öz dühaları ilə yanaşı, neft amili də başlıca rol oynayıbdır və ustalıq da odur ki, bizim bu əvəzsiz sərvətimizdən xalqın mənafeyi naminə istifadə eləməyə qadir olasan, nə yaxşı ki, müstəqil Azərbaycan dövlətimizin müstəqil neft strategiyası var və bu neft strategiyamızda Azərbaycan xalqına çox ləyaqətlə xidmət eləyir. Bax, bu tarixi bir məkandır. Bura həm də bir mədəni, bir mədəniyyət mərkəzidir. Burada klub, mədəniyyət evi, hər axşam belə deyək, kino filmlər göstərilirdi. Açıq havada bəzən rəqs, canlı musiqi, orkestr şəhərdən, başqa yerdən gəlib canlı musiqi də səslənirdi. Azərbaycanın ayrı-ayrı yerlərindən gələn bir zəhmətkeş, fəhlə bir kollektivi var idi. Böyük bir qəsəbəni xatırladırdı. Bu gün də indi o qəsəbənin yaşayış evlərinin bəziləri ayaqda qalır. Onları da almanlar, ingilislər tikmişdilər. Bax, bu da bir tarixi məkandan özündə qeyri-adi tariximizi yaşadan bir yer olduğuna görə bunu qabartdıq. Bununla da keçmiş gələcək olaraq bugünkü verilişimiz başa çatdı. Siz sağ, mən salamat, Allah amanında. Gələn görüşlərə dək. Thank you.